Qarın yağması bir çox hallarda böyüklərin işini çətinləşdirsə də, uşaqların sevincinə səbəb olur. Qartopu oynamaq, qaradamı düzəltmək, xizəklə, kirşeylə sürüşmək onların ən sevimli əyləncəsi sayılır. Kəndlərdə yaşayan uşaqlar isə belə günləri daha maraqlı keçirirlər. Onlar deyir ki, qış gələr gəlməz, qar keyfini yaşamaq üçün özlərinə bu kirşələri düzəldərək qarın yağmasını həvəslə gözləyirlər. Qar yağan kimi isə hər kəs kirşəsini götürüb əyləncəyə qaçır. Biz qar yağanda çox əylənirik. Qar yağmamışdan qabaq kirşələr düzəldirik ki, qar yağandan sonra, yerlər buz bağlayandan sonra burada sürüşək, yəni əylənək. Sən taxta vurduq, üstüm açıq oldu, indi mən açıqmam, sən bəzə üzmürmüşəm. Sonra ipin takırı bu tutatma üçün. Bunu da özüm çəkmişəm, onu da özüm çəkmişəm. Görüntülər Quba rayonunun Gəşriş kəndindəndir. Hava şaxtalı və soyuq olsa da bu, balacaların əyləncəsinə heç də mani olmur. Əksinə, onlar qarlı havadan zövq alırlar. Buz bağlayan yollar balacaların əsil oyun meydancasına çevrilir. Sıra ilə bax beləcə düzülərək kirşələri ilə buz üstə sürüşürlər. Nə yorulmaq bilirlər, nə də evə getmək yadlarına düşür. Hər kəsə özünə aid kirşəsi var. Hamı gecələr, axşamlar zaten həmişə sürür. Yarışırıq. Bu da demək kərşim ən bəhk gidən kərşələrdəndir. Biz də bu qalın keyfini belə yaşayırıq. Bundan qabaq qar yağmışdı, amma yerlər buz tutmamışdı. İndi buz tutub, evə də gec gidirik, kərşənə oynayırıq, xizəklərlə. Günümüzü yarısını burada keçiririk, çox əylənirik. Kənddə təkcə uşaqlar əylənmir. Onları seyir eləyən böyüklər də balacaların əyləncəsinə qatılır, uşaqlıq illərini yada salırlar. Bu qarı görmək uşaqlığımıza qayıtdıq. Həqiqətən ki, uşaqlıq xatirələrim yadıma düşdü. Düz biraz hamılıq eləyirəm, amma öyrənəcəm, yavaş-yavaş sürüşəcəm. Gözəl mənzərədir, gözəl istirahətdir. Həqiqətən də hamıya məsləhət görürəm ki, gəlib gəlsinlər. Tək bu qarın yağma tək uşaqları sevindirmir, yəni böyükləri də sevindirir. Yəni hamımız uşaqlığımızı yadımıza salaraq, yəni gözümüz üçün xizək sürüyü də yəni burada. Qarayım, bütün zaman. Odur ki, əziz valideynlər, övladlarınızı sevindirmək istəyirsinizsə, yolunuzu Qubaya salın.